Ermənistanın Tavuş rayonunun Kirant Güney kənd sakini Qohar Vardanyan öz Facebook səhifəsində sərhəddən çəkilmiş şəkil paylaşıb. Musavat.com News ama istinadən məlumat verir ki, şəkildə yeni salınmış yolda piyada keçidi əks edilib. Təkildən də göründüyü kimi keçidin qarşı tərəfində Azərbaycan var. Uşaqlar üçün Azərbaycanı keçid. Divarın o biri tərəfində Azərbaycandır, deyə kənd sakini fotoya şərh verib. Dəhliz məsələsinin sülh sazişindən sonraya saxlanılması, geosiyasi maraq toqquşması və bundan istifadə edən üçüncü qüvvələrin bölgəyə daxil olmasını əngəlləməkdən ibarətdir. Bunu Global İfo Aza açıqlamasında siyasi şərhçi Əli Zülfüqaroğlu bildirib. O deyib ki, Rusiya ilə Qərbin Zəngəzur dəhlizi ilə bağlı maraq toqquşması var. Əksər hallarda öz iradəsi ilə hərəkət etməyə cəsarəti çatmayan Ermənistan hakimiyyəti hətta bundan istifadə edərək sülh prosesini uzatmaq çalışırdı. Bu baxımdan düşünürəm ki, sülh danışıqlarında tez bir vaxtda effektiv nəticəyə nail olmaq üçün bu addım atılır. Ancaq bu demək deyil ki, Azərbaycan ölkənin başqa ərazilərindən Naxçıvana maneəsiz gediş gəlişin təmin edilməsi tələbindən imtina edəcək. Azərbaycan bu və başqa məsələlərdə prinsipial mövqe ortaya qoyub və bu mövqeyində qalacaq. Sadəcə sülh sazişinin yerləşməsi üçün bu addım atıla bilər və bu bölgədə öz geosiyasi maraqlarını təmin etməyə çalışan güclərin oyundan kənar qoyulması hesablanıb. Sülh sazişindən sonra Naxçıvana maneəsiz gediş-gəliş razılaşdırıla bilər və Azərbaycan təbii ki, bunun təminatını alacaq.